Hər vaxtınız xeyir, realı izləyirsiniz. Koronavirus infeksiyasının qarşısının alınması məqsədi ilə paytaxtımızda qabaqlayıcı tədbirlər davam etdirilir. Əsas küçə və prospektlərdə dezinfeksiya işləri aparılıb, amma qeyd edək ki, bununla yanaşı ətraf küçə və prospektlərdə də dezinfeksiya işləri davam etdirilir. Bu barədə daha ətraflı məlumatı Xətai rayon İcra Hakimiyyətinin şöbə müdiri Pənah İmanovdan alacağıq. Xoş gördük, Pənah müəllim. Xoş gördük. Deməli, bildiyiniz kimi Nazirlər Kabineti yanında yaradılmış xüsusi qərargahın təlimatları və tövsiyələrinə uyğun olaraq bütün Bakı şəhərində, paytaxtımızda, o cümlədən də Xətai rayonunun prospekt və küçələrində dezinfeksiya işləri aparılır. Bu, həm prospektlərdə deməli, mobil şəkildə avtomobillər tərəfindən dezinfeksiya işləri aparılır, eləcə də parklarda, binaların girişlərində, sonra oturacaqlarda, ümumiyyətlə bütün ictimai yerlərin hamısında, dayanacaqlarda, avtobus dayanacaqların hamısında bax, belə bir dezinfeksiya işlərinə aparılır davamlı şəkildə. Mən bir məlumat üçün deyim ki, dünənləri artıq 3000 girişdə, yəni dövlət mənzil fonduna daxil olan binaların, yüksək mərtəbə binaların 3000 girişində dezinfeksiya işləri aparılıbdır və bu günləri də odadır. Yəni bu davamlı olaraq bu işlər həyata keçiriləcəkdir. Pənah müəllim, gördüyümüzə görə, yəni hal-hazırda parklarda da dezinfeksiya işləri aparılır. Bu barədə istərdik danışaq. Bəli, deməli, indi hal-hazırda Heydər Əliyev parkındayıq biz. Bu Heydər Əliyev parkında bu işlər davam etdirilir və ümumiyyətlə təkcə Heydər Əliyev parkı deyil, rayon ərazisində nə qədər uşaq parkları, nə qədər ümumiyyətlə əyləncə insan ictimai yerlər vardır, olan hamısında bu işlər aparılır və davamlı şəkildə olacaq. Yəni gün ərzində bu işlər bir neçə dəfə, yəni bir neçə dəfə davamlı şəkildə aparılır mütəmadi olaraq. Çünki bu dezinfeksiya işi belədir ki, o dezinfeksiya bir neçə saatdan sonra o effektini itirə bilər. Ona görə də maksimum dərəcədə çalışırıq ki, təkrar-təkrar bir yerlərdən təkrar-təkrar keçək. İndi bütün rayon icra hakimiyyətinin işçiləri, o cümlədən də mənzil təsərrüfat birliyinin bu saat bütün əməkdaşları, bütün işçiləri bu işə cəlb olunub, səfərbər olunubdur. Yəni bu koronavirusun yayılma ehtimalı çoxdur. Ona görə də yayılmanın qarşısını maksimum dərəcədə almaqdan ötəri bu işlər görülür. Bu işlər davamlı olacaqdır. Yəni davamlıdır. Yəni bir neçə gündən əvvəl də başlayıbdır. Nazirlər Kabinetinin yanındakı komissiyadan sonra artıq yerli icra hakimiyyəti orqanlarında da, yəni rayon icra hakimiyyətində də komissiya yaradılıbdır. Bütün təlimatlar verilibdir və təlimatlara uyğun olaraq və gündəlik müvafiq komissiya tərəfindən gələn təlimatlara, tövsiyələrə əməl olunur. Eləcə də əsas məsələ ondan ibarətdir ki, insanlarımız alır. Sakinlər arasında maarifləndirici işlər aparılır. Yəni bu maarifləndirici işlər nədən ibarətdir ki, birinci növbədə insanlar çölə bayıra zərurət yoxdursa da çıxmasınlar. Ən əsası ondan ibarət ki, məktəblər nə üçün bağlandı, təhsilin niyə dayandırıldı? Ona görə ki, çölə çıxma. Çünki yayılma ehtimalı çöldə təmasda olan insanlarla daha çoxdur. İndi bax, hal-hazırda bugünləri, deməli, Məhəmməd Hadi küçəsində, Gəncə prospektində, Qaçaq Nəbi küçəsində, Aşıq Ələsgər küçəsində, eləcə də digər küçəsində, Sadıqcan küçəsində avtomobillərlə dezinfeksiya işləri aparılır. Bu indi parklarda davam etdirilir. Sonra əsasən binaların girişlərində xüsusən də lift, ən çox istifadə olunan liftlərin qapıları, liftlərin içərisidir, blokların içərisidir, pilləkən meydançalarda hamısında. Xüsusən də deyək ki, məhəllədə indi ehtiyatsızlıq üzründən olur da, uşaqlar çıxırlar, yenə də oynayırlar. Elə ki, o parklardakı uşaq əyləncə qurğuları, idman qurğuları vardır. Onları daha tez-tez çalışırıq ki, dezinfeksiya eləyək ki, maksimum dərəcədə bu fəlanın qarşısını almaqdan ötəri işlər görülsün. Təşəkkür edirik, Pənah müəllim. Qeyd edək ki, ölkədə qabaqlayıcı tədbirlər genişləndirilib. Siz isə dünyada və ölkədə baş verən xəbərlərdən xəbərdar olmaq istəyirsinizsə, realı izləməkdə qalın.